Salam, hər vaxtınız xeyirli və uğurlu olsun. Azərbaycan! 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 Bugünkü proqramımızda taekwondo üzrə paralimpiyaçı, İki qat Avropa, dünya çempionu Aynur Məmmədovanı tanıyacaqsınız. Aynur Tofiq qızı Məmmədova, taekwondo üzrə paralimpiya çempionu. Doğulduğu tarix 1979-cu il 21 fevral. Doğulduğu yer Azərbaycan Respublikası Ucar rayonu. Aynur Hanım, Can Azərbaycan proqramında xoş gördük sizi. Necəsiniz? Bir ildə iki uğurla necə hiss edirsiniz özünüzü? Çox sağ olun, təşəkkür edirəm. Əlbəttə ki, əla, yaxşı hiss edirəm. Düzdür, bu hər bir idmançının arzusudur ki, demək olar ki, bir ildə bir uğur qazansın. Amma mənim üçün həqiqətən 2014-də iki uğur oldu. Bu iyun ayında dünya çempionatı keçirilirdi Moskvada. Mən orada düzdür, finalda məğlub olaraq ikinci yerə çıxdım, yəni dünya ikincisi oldum. Amma ondan sonra isə 4 aydan sonra yenidən biz hazırlaşdıq. Bizim Avropa çempionatımız var idi Türkiyənin Antalya şəhərində. Mən artıq orada özümə söz qoymuşdum ki, yəni mən çempion olacağım və bunu da demək olar ki, yerinə yetirdim və Antalya şəhərində keçirilən Avropa çempionatında mən həqiqətən də birinci yerə layiq görüldüm və bu mənim demək olar ki, bir ildə iki uğurum oldu. Aynur Məmmədovanın sağ əli fiziki cəhətdən məhdudiyyətlidir. Ancaq buna baxmayaraq, o nə yaşıtlarından, nə də fiziki cəhətdən özünü üstün hesab edənlərdən heç bir zaman geridə qalmadı. Qüsurunu unudub, çətin yola baş vurmağı, İdmanla məşğul olmağı qarşısına məqsəd qoydu. Heç kəs mənə qüsurumu irad tuta bilməz, dedi. İlk olaraq 1998-ci ildə idmanın atıcılıq növü ilə məşğul olmağa başladı. Respublika birincisi və ikincisi oldu. Əlbəttə ki, bu tək mənim uğurum deyil, bu mənim üzərimdə əziyyət çəkənlərin, demək olar ki, müəllimlərimin, eləcə də bizim federasiyamızın, Neftçi İdman Sağlamlıq Klubunun, bunlar hamısı, bütün demək olar ki, Azərbaycan xalqının uğurudur. Mən özüm demirəm ki, bu mənim tək mənim nailiyyətimdir, bütün xalqımın nailiyyətləridir. Təbii ki, Azərbaycanın bayrağını qaldırırsınız, bu Azərbaycanın uğurudur. 2005-ci ildə ailə həyatı quran Aynurun bu evlilikdən bir oğlu dünyaya gəldi. Bir müddət idmandan uzaq düşmək məcburiyyətində qaldı. Amma idmana olan böyük sevgisi ona heç bir zaman rahatlıq vermədi. Artıq övladının sərbəst gəzib, sərbəst danışdığına əmin olan ana 2009-cu ildə yenidən idmana, sevdiyi peşəyə döndü. Bu dəfə taekwondo ilə məşğul olmağa başladı. Daha ciddi və daha səylə. Bu uğuru qazanmaq, insan bir arzusuna çatanda elə bil ki, deyirsən ki, elə bil ki, göylərdə uçdum. Həqiqətən o arzunuza çatanda, bax, o Azərbaycanın bayrağı qalxanda, Azərbaycan himni səslənəndə özünüzü bir göydə hiss edirsiniz. Əlbəttə ki, o hissləri deməklə, necə deyim, sizə anlada bilmərəm. Ona gərək yaşayasan, həmən hissləri yaşayasan. Hər bir idmançının arzusudur ki, o Azərbaycanın bayrağını zirvələrdə ucatsın, o himni, Azərbaycanın himni səsləndirsin başqa ölkələrdə. Yəni, bu deməkdir ki, Azərbaycan xalqını bütün ölkələrdə tanıdırsan. Əlbəttə ki, çox gözəl hisslərdir. O hissləri mən ilk dəfə 2011-ci ildə Avropa çempionu olanda keçirmişəm. Heç gözlərimə inanmırdım həqiqətən ki, o bayrağı mən qaldırıram. Mənə görə o bayraq qalxır və o himin səslənir. Birinci kürsüdə mənəm, mən qalxmışam. Onda mən sevinç gözyaşlarıyla gözlərim dolmuşdu. Həqiqətən də onda sevincimin həddi yox idi. Artıq ondan sonra isə dünya çempionu oldum. İstəməzdim heç zaman o yəni birincilik kürsüsünü mən rəqibimə verim. Hər zaman Azərbaycanın bayrağını mən qaldırım yüksəklərdə. Yəni mən o himni səsləndirirəm.
bilmirəm. Mən və bu gözəl necə deyirlər hissləri həmişə yaşamaq istəyirəm. Ki çox gözəl hisslərdir. Mən hər bir idmançıya arzu edirəm o hissləri yaşasın. O çempionluq arzusunu, çempion olmaq arzusunu Allah onların ürəyində qoymasın. Əlbəttə ki çox gözəl hisslərdir. Çox... Amma əfsuslar olsun ki, çempionluq hər idmançıya da nəsib olmur. Çünki çempion olmaq üçün gecəli gündüzlü çalışman lazımdır. Yəni, çempion olacağam, çempion olum deyə çempion olmaq mümkün deyil. Aynur xanım, siz idmana taekwondo ilə gəlmədiniz, siz atıcılıqla gəldiniz ilk olaraq. Niyə görə atıcılığı davam etmədiniz? Qismət, gəldim atıcılıqdan çıxdım taekwondoya. Yüngül atletika ilə də məşğul olmuşam. Atıcılıq idman növü elə bir idman növüdür ki, yəni orada biraz hərəkət eləmirsən, ancaq durursan, yerə sərbəst işləyəsən, əl öyrəşsin, tapancanı tutmağa, saxlamağa. Elə bir ki, o mənlik deyildi, o idman növü mənlik deyildi. Yəni ona səbrim çatmırdı. Mənimki odur ki, ancaq vurum, yıxım, məndə belə görürüm, şey. Çox hərəkətlisiniz. Hə, bir yerdə dayana yəni, bilmirsiniz. Ona tab gətirəmədim, amma artıq deyiləndə ki, belə bir taekwondo idman növü var. Yəni sən orada da bəlkə bir bəxtini sınayasan. Həqiqətən də heç mən taekwondo idman növü nə idi bilmirdim. Yəni maraqlanmamışdım da. Bu idman növünü də taekwondonu da gördükdən sonra düzdür, biraz qorxulu oldu olsa da, amma yenə də mən öz üzərimdə istədim ki, çalışım və öz bəxtimi sınayım ki, bəlkə alındı. Nə deydi qorxusu? Siz əlbəttə ki, qadın üçün o təbii zərbələri, o yumruqlar həqiqətən də çox ağırdır. Heç bir qadın, heç deyərdimsə oğlanlar, kişilər dözmür buna. Elə idmançılar, kişilər gəlir, hardasa bir-iki dəfə məşq eləyir, qaçır çıxıb gedirlər. Yəni dözmürlər, amma mən buna dözdüm. Aynur xanım, çox qorxuluydu, amma dözdüm dediniz. Niyə dözdünüz? Bu qadın inamı idi mi? Ya qarşınıza qoyduğunuz məqsədə görə mi dözdünüz? Əlbəttə ki, qarşıma qoyduğum məqsəd idi. Mən əgər bir işin dalınca gedirəmsə, mən onu mütləq bacarmalıyam. Yəni, məndə bir iş yoxdur ki, mən hansısa bir iş olsun deyim ki, onu bacara bilmərəm, o mənlik deyil. Mən əksinə hamıya göstərmək istəmişəm ki, mən güclü qadınam, mən iradəli qadınam və dözümlüyəm. Həqiqətən də o ağır məşqlər, o fiziklər, deyərdim sizə, oğlanlar kişilər götürə bilmir, amma mən qadın-qadınlığımla onlara dözdüm. Və dözdüm, məqsədimə də çatdım. Həqiqətən də qarşıma məqsəd qoydum ki, mən nə vaxtsa çempion olacam, mən nə vaxtsa birinci olacam və inşallah Allahın köməkliyi ilə də oldum. Aynur xanım, içəri girəndə çaşıb qaldım sözündüsü. Eviniz çox səliqəli, hər şey yerli yerində, hətta çay da gətirdiniz. Bax, bütün bu işlərin öhdəsindən necə gəlirsiniz? Söhbətimizdə də bayaqlar dediniz ki, mən evə heç kimi buraxmaram, köməkçim yoxdur. Bütün işləri özüm görürəm və yeməyi də özüm bişirirəm. Mən həqiqətən sizə mat qaldım. Əlbəttə. Əlbəttə, çoxları elə bilir ki, mənim köməkçim var, ya mənə kimsə kömək eləyir, ya anam baxır, ya bacım baxır. Yox, anam rayondadır, bacılarım da məndən tam uzaqdadır. Vallahi heç elə vaxt olur ki, uşaq evdə tək qalır, mən heç ona da köməkçi tutmuram. Əlbəttə ki, evladımın dərsləridir, dərsləri ilə çalışmağımdır, onlarla da məşğul oluram. Əlbəttə ki, mənim üçün ağır olsa da, amma öhdəsindən gələ bilirəm. Artıq 9 yaşı var, öz-özünü idarə eləyə bilir, amma yenə də mən heç kəsə etibar eləyə bilmərəm. Ya evimi, ya evladımı.
Amma evim də yenə də idman yerində, evimin işləri yerində. Amma sizə çox çətindir. Əlbəttə çətindir. Biz amma yenə də görsüz öhdəsindən gələ bilirəm. Həqiqətən də. Görürəm. Özü o qədər cəldsiz ki, o çayı necə gətirdiniz, necə sizdiniz? Aynur xanımın mətbəxtdə işləməyinə həqiqətən inanmadım. Gözlərimlə görmək istədim. Siz də görün. Əlbəttə, Aynur xanım, çoxları mənə həsəd aparır. Mən necə evdə iş görürəm, kartof soğanı necə soyuram. Baxın, gözünüzü şahid ola bilərsiniz. Həqiqətən çox çətindir. Hətta mən... İnanmazdım, gözümlə görməsəydim inanmazdım. Həmişə mərcə gəlirdim ki, mən kartoşkanı diriyib bütöv belə çıxarda bilərəm. Qırılmadan mən onu soyub çıxarda bilərəm. İndi prosto yarı böldüm burdan. Yəni, sərbəst şəkildə mənim heç bir çətinliyim yoxdur. Yəni, bunları soymaqdır, doğramaqdır, hamısını. Yəni, özüm sərbəst şəkildə eləyirəm. Heç vaxtda özümə yemək pişirən, ya köməkçi tuta bilmərəm. Eləcə də soğanlar olsun. Yenə də soğandır. Sərbəst şəkildə soyuram və onları doğrayıram. Aynur xanım, bişirə bilmədiyiniz bir yemək var mı? Mən şəxsən deyərdim ki, bir şey deyəcəm, indi güləcəksiniz. Anam da var, atam da. Allah ömürlərin, canlarını sağ eləsin. Sizinkilərlə bir yerdə. Bütün anaların, ataların. Mən rayona gedəndə onlar rayonda yaşayırlar. Rayona gedəndə həmişə mənə deyirlər ki, plovu sən dəmlə. Çünki mən dəmlədiyim plovdur. Ya başqa yeməklər olsun, çox dadlı olur. Ona görə də həmişə yəni, gedəndə... Yəni, çətin deyil sizə. Yox, həmişə gedəndə evdə, yəni rayonda, ya kənddə, ya başqa yerdə olsun, ya məclislərdə olsun, deyirlər, bizim plovları sən demə. Görsünüz, bu da mənim soğan soymam. İstəyirəm ki, hər şeyi özüm eləyim, öz əllərimlə. Çünki barmaqlarla bişirilən yeməklər daha ləzzətli, daha dadlı olur. Əlimin tamı da var, yəni pişirdiyim yeməklər həmişə dadlı olur. Acizə bir su pişirim, çox dadlı olur. Və Aynur xanım, görürəm orada yarpaq da istatmısınız. Hətta dolma da bükürsüz. Əlbəttə. Dolma da bükür. Dolma da bükürəm. Yəni, dediyimiz kimi yuxa deyirlər də, lavaş. Lavaşlar da yayıram. Xəmir açırsınız. Xəmir açıram, əlbəttə. Mən təəccüblənməyim. Bir problem var ki, Aynur xanım dünən barmağını yaralayıb. Sağlam əlinin, sağlam barmağını. Ona görə bizə yeməklər plov dəmləyə bilmədi. Yuxa aça bilmədi, amma dolmanı qısaca olaraq bizə göstərmək istəyir. Çox pis partlayıb, yəni məş zamanı. Bəlkə əziyyət verməyək heç sizə. Yox, istəyərsiniz göstərdim, əgər maraqlıdır. Hə, maraqlıdır. Aynur xanım, yaxşı, sizi yormuyum. Gördüm gözlərimlə, inandım. Bəli, bu Azərbaycan qadınıdır. Azərbaycan qadını nə işlə məşğul olmasından asılı olmayaraq, hər zaman mətbəxində, hər zaman ailəsinin başındadır. İzləyirəm sizi məşq zalında uşaqlarla məşqinizi, stadionda qaçışınızı, pilləkənlə aşağı-yuxarı idmanın
müəyyən rəzminka deyirsiniz siz ona, rəzminkaları. Yəni bir saat olsa bəlkə də dözmək olar, amma saatlarla davam edirsə bu həqiqətən də çox çətindir. Biz elə belə günlərdə, yəni biz boş dayanmırıq. Elə bir həftədə 3 dəfə məşqlərə gedirik. Amma artıq yarışlar olanda, yarışlar bəlli olanda ki, yarış var, azı 3 ay qabaqdan hər gün məşqlərə gedirik və elə olur ki, yarışa 1 ay qalmış hər gün 3 dəfə məşqlərə məşq edir. Yəni bu asan bir iş deyil. Məşq edəsən, sonra gedəsən evə dincələsən. Amma mənim üçün həqiqətən çətindir. Çünki mən ailəli bir xanımam, evladım var. Amma yenə də ona baxmayaraq mən yenə də öhdəsindən gələ bilirəm. Həm evdə işlərimi, həm məşqlərimdə. Amma yaxşı olardı ki, siz necə idmançı gərək məşqini eləsin və getsin dincəlsin ki, o təzədən axı bizdə gün, bir səhər, bir günorta, bir axşam məşqlər olur. Yəni o enerjini toplaya bilsin ki, günorta onun gücü olsun ki, gündüzlər o məşqi təzədən bərpa eləyə bilsin. Birdən görsən ki, yoruluram, deyirəm artıq bəsdir, idman da eləməyəcəm, amma yenə də idmansız qala bilmirəm. Yəni bəsdir dediyiniz zaman olur, eləmi? Olur, olur, təbii ki, olur. O artıq siz insan necə deyirlər, bir də görsən deyir, bezirəm, belə hər şey yığılır. Həqiqətən də o psixoloji gərginlikdir, bu fiziki məşqlərdir. İnsanı həqiqətən də elə bir məşqlər olur ki, elə bir ağır anlarımız olur ki, həqiqətən də deyirsən ki, yox, so, daha bununla da qutardı, daha getməyəcəm məşqlərə, daha yarışlarda iştirak edəməyəcəm. Amma hər dəfə də gedib o əziyyətimin bəhrəsini ki, görürsən. Əgər insan əziyyət çəkməsə, onun bəhrəsini heç vaxt görməz. 2, 3, 4, 5, bir yerdə. 8, 9, 10, 9, 10. Bir yerdə, əllər iki yerdə, 1, 9, 10, əksinə 1. Əgər uzurub nəticə vermirsənsə, artıq mən günahı özümdə görürəm ki, hə, haradasa mən düz eləməmişəm ki, bu məşqləri mən qalibiyyət qazanmadım. Amma gedib nəticə verəndə artıq bu mənə daha da stimul verir və həvəsləndirir. Əziyyətiniz dərinizdə qalmır. Və təzədən deyirəm, niyə də atmalıyam ki, axı mən əgər nəticə verirəmsə, mən bir nömrəli idmançıyamsa, mən bunu hələ də davam elətdirəcəm. Əlbəttə, niyə? Niyə də bu qədər güclü, iradəli qadın öz peşəsindən uzaqda qalmalıdır? Qalmalı deyil. Öz peşəsi ilə bərabər evini də, ailəsini də, hətta çalışdığı işini və oxuduğu universiteti də bacarmalıdır, qazanmalıdır. Güclü olmasa, Azərbaycanın bayrağını bir neçə kərə dünyanın başqa ölkələrində yüksəltməzdi. Aynur xanım, stadionda siz tək məşq eləmirsiniz. Bayaq mən nəzər saldım, gördüm, olimpiyaçılar da bu stadionda məşq eləyirlər. Siz paralimpiyaçısınız. Onlarla bərabər məşq eləmək sizi heç narahat eləmir cüzi də olsa? Yox, bilirsiniz necədir? Bura stadiondur. Burada bütün Azərbaycan idmançıları, yığma komandalar hamısı gəlib iştirak edirlər. Biz də yığma komanda ilə gəlib burada məşqlər eləyirik. Çox vaxt biz təlim məşq toplantılarını burada eləyirik. Bilirsiniz, düzdür, onlar bizə baxırlar. Biz baxırıq qıraqdan ki, onlar bizə həsədlə baxırlar. Çünki hətta əlbəttə onlar baxırlar ki, onlar düz olimpiyaçılardır, biz paralimpiyaçılarıq. Bəlkə də elə bilirlər paralimpiyaçılar zəifdir. Elə də yox. Paralimpiyaçılar deyərdim ki, olimpiyaçılardan daha güclüdür. Niyə? Vallahi mən bunun şahidi oldum. Niyə görə? Bilirsiniz, olimpiyaçılarda bir xüsusiyyət var ki, bəzilərində, yəni gedib bir dəfə çempion olan kimi artıq özlərindən arxayınlaşırlar. Mən çempionam, mən olimpiyaçıyam. Daha məşqlər eləmirlər, həmən bir nömrəliyəm. Amma bizdə tamam başqa cürdür. Yəni biz nə qədər çempion olsaq da, nə qədər neçə dəfələrlə yəni Azərbaycanın bayrağını qaldırsaq da, yenə də ruhdan düşmürük və daha da
necə deyirlər, çox məşqlər eləyirik ki, o qələbəni biz hər zaman əlimizdə saxlaya bilək. Çünki onlar da bizə qırağdan baxanda hətta elə olub ki, burada yaxınlaşıb deyə bilməyiblər. Mənim sosial şəbəkələrdə, yəni Facebook səhifələrimdə də olub, heç tanımadığım insanlardır, dostluğumda olan insanlardır, mənə yazıb, mənə alqışlayıblar. Aynur xanım sizə halaldır, biz sizi gördük, sizin məşqlərinizi gördük, heyran olduq. Yəni biz bacarmadığımızı siz bacarırsınız. Biz onlara bəlkə də bir örnək, onlar bizə baxıb daha da necə deyərlər, həvəslənirlər, güclənirlər və özlərini bəlkə də sual edirlər, niyə də biz onlardan zəif olmalıyıq? Əlbəttə necə deyərlər, mən heç vaxtı, yəni başımı salıb aşağı məşqimi görürəm, heç bir kompleks yaşamıram. Bu mənim işimdir, sənətimdir. Mən paralimpiyaçıyam. Mən necə deyərlər, Azərbaycanın bayrağını yüksəldən bir insanam. Mən niyə də sıxılmalıyam, niyə də utanmalıyam, çəkinməliyəm? Əksinə biz öz gücümüzü onlara göstərməliyik. Göstərirsiniz də. Nə? İdmanı da sevirəm ki, mən nə bilim, idmanda nə vaxtsa Allah eləməmiş, gərək böyük bir travma alam, bir zədə alam ki, idmandan yəni onu məndən zədə ayırsın. Allah qorusun. Hə, çox sağ olun. Yəni hələ ki canımda o can var, hələ də məşq edəcəm. Bütün bunlar yəqin ki, həyatı çox sevməkdən. Əlbəttə, həyata çox bağlıyam. Bütün bunlar hansı yəqin ki, vətəni, ailəni çox sevməkdən irəli gəlir. Çox və qarşına qoyduğum məqsəddən. Əgər insan bir məqsəd qoyursa qarşısına, bu məqsədə doğru gedirsə və planlı gedirsə, bütün işlərini hansı saatda nəyə eləməyi bilirsə, təbii ki, zirvədə olacaq. Əlbəttə. Siz bir də gərək insan, necə deyərlər, özünə inansın. İnsan özünə inansın Mütlək. Və güclü olsun. Güclü olmasan, insan ki özünə qapanır, nədənsə kompleksləri yaşayır, ya sıxılırsa, yox mən bunu bacarmaram, bu mənlik deyil. Əlbəttə o insan heç vaxtı istədiyini əldə eləyə bilməz. Ona görə də inam böyük şeydir. Yəni, əgər insan özünə inanırsa, hər bir şeyə nail ola bilər. İnamınız heç vaxt ölməsin. Çox sağ olun. Hər zaman inamlı olun. Hər zaman, bax belə, güclü olun. Çox sağ olun, təşəkkür edin. Və çempion olun. İnşallah. Çempionluq sizə çox yaraşır. İnşallah, çox sağ olun. Aynur Məmmədova 2010-cu il Sankt-Peterburq Dünya Çempionatı 3-cü yer. 2011-ci il Moskva Avropa Çempionatı 1-ci yer qızıl medal. 2013-cü il Rumıniya Avropa Çempionatı 3-cü yer. 2014-cü il Moskva Dünya Çempionatı 2-ci yer gümüş medal. 2014-cü il Türkiyə Antalya Dünya çempionu adlarına layiq görüldü. Hörmətli tamaşaçılar, qapıdan içəri girib salam verəndən elə bir 5 dəqiqə sonra Aynur xanım mənə dedi ki, birinci sizə Nailə xanım əl işlərimi göstərmək istəyirəm. Görün, mən necə əl işləri hazırlamışam. Və mən də xahiş etdim, o əl işlərini bura yığdıq. İndi göstərəcəm bunların hamısını sizə. Görün, Aynur xanım nələr düzəldi.
çox maraqlı işdir. Adı var işlərinizin, ad qoyursunuz onlara? Yox, belə ad qoymamışam, amma demiyorlar ki, bu bizim ailədir, mən bunu düzəldəndə elə bir ki, öz ailəmiz. Eləmi? Bığı da var yolda, o sizin yoldaşınız. Onu gülmək üçün elədim ki, laf oxşasın ailəmizə, çünki yoldaşım bığlıdır onu və evladım, bu da mən. Gözəl fantaziyanız da var. Amma oğlum istəmir ki, o bu balaca olsun, o həmişə deyir, yox, anam, bu mənəm, bu sənsən, balaca sənsən. Balaca bu da yəni görür. Onun özü artıq özünün atadan sonra özünü belə evdə böyük kimi görməsinə irəli gəlir ki, yəni mənəm ikinci evdə. Eləmi? Hə, amma yaxşı eləmişsiniz onu atanın kürəyində qoymuşsunuz. Yaxşı da. Ata bala oğul, ata bir yerdə olmağı çox gözəldir. Və bu gəlincik çox gözəldir, həqiqətən. Gəlinciklər həmişə mənim diqqətimi çəkir, amma onun bu milli geyimdə olmağı, üzünün məhz Azərbaycanlı xanımına bənzəməyi çox gözəldir. Bəs necə düzəltmişsiniz bu üzü? Düzdür, bu çox bir çətin işdir. Çünki indi bəlkə də muzeylərdə görərsiniz, orada Barbie kuklalarına, gəlinciklərinə, yəni sırf paltarı tikib geyindirirlər əyninə, yəni sifət zat, hamısı gəlincikdir, yəni o Barbie kuklalardır. Amma burada isə sırf gildən hazırlanıb, özüm hazırlamışam. O gildi heykəl taraşdığınız özün sırf birinci əl işimi idi, ona görə biraz burnuza da eybəcər çıxıb, yəni onu əlinlə düzəltməlisən, onun burnudur, göz yerləridir, ondan sonra əlləridir, çox çətin işdir. Onun boğazıdır. Yəni ona görə də biraz bütün bunları sizə kim öyrədib bəs? Düzdür, bunun kursuna getmişəm. Müəlliməm oldu. Mən kursuna getmişəm. Əlbəttə ki, bilməsəydim. Amma yenə də görürsünüz, həvəs olub məndə. Yəni gəlinci kursuna da getmişəm. Harda nə var maraqlı getmişəm. Yəni baxmamışam ki, mənim üçün çətin olar, amma bacarmışam. Möhtəsindən gəlmişəm. Əllərinizə sağlıq. O isə Swarovski daşlardan qara parçanın üzərinə yəni incə işdir bu çox. Hə, çox bu da belə bir maraqlı bir şalını həqiqətən də balerina qızdır. Oynuyor Hüyəki. Çox maraqlı alınır. Burada rəqsi də özünüz sevirsinizmi? Rəqs edən balerinanı görürəm ki. Çox oynağanam. Elə mi? Hə, oynayanam. O dişlərdir. Sonra bunlar da balıq qulaqlarından, o güldə balıq qulaqlarından hazırlanmış. Öz fantaziyamdır yəni bunlardır. Hələ ki, bu qədər, yəni olub çox işlərim var, sınıb, dağılan, tökülən, qalanlar bunlardır. İndi artıq idmana məşğul olduğuma daha düzəldə bilmirəm, amma yenə də o həvəs qalıb məndə ki, yəni boş vaxtım üçün, amma bircə saat vaxtım olsaydı, yenə də nəsə düzəldərdim. Nəsə düzəltmək istəyirsiniz? Medallar da buradadır. Bəli. Dünya çempionu medalı hansıdır? Bunlar mənim uğurlarımdır, axırıncı uğurum budur, qızıl medal Antaliyada birinci yerə çıxdığım. Bu Avropada çıxdığım birinci yerdir. Bu da Avropada, yəni iki dəfə Avropa çempionu, bir dəfə də dünya çempionu, bu dünya çempionudur. Çempionun qızılıdır, yəni bu uğurlarımdır, qızıl medallarım. Qalanlar isə gümüşdür, bürüncdür. Çempion olmaq istəyirəm. İnşallah. Belə inşallah olmaq istəyirəm. Heç olmasa burada çempion olum. Hamısı qurbandır sizə. Sizə qismət hər kəsin öz işi var. Əziyyətlərimin bəhrəsidir, həqiqətən də. Uğurlar, uğurlar, uğurlar. Çox sağ olun, təşəkkür edirəm, çox sağ olun.